Evində az yaşlısı, körpəsi olanlar, uşaq qidaları almağa məcbur olanlar. Biz bu məsələni diqqətdə saxlayırdıq, neçə vaxt araşdırma aparırdıq və bizə yazılanlardan da yola çıxaraq belə deyilir ki, uşaq qidalarının qiymətində bağlaşma var. Bir sözdən bu məsələni araşdırdıq, baxaq, sonra şərh edəcəyik. Çox bahadır. Həddən artıq 20 manata yemək olar. Uşaq qidalarına ildən ilə artan tələbat fonunda bu qidaların qiyməti də artır və bu qiymət artımı son zamanlar daha çox müşahidə olunur. Uşaq qidalarını almaq məcburiyyətinə qalan valideynlər isə qiymətlərin bahalığından narazıdır. Hər şey bahalaşıb da kimə sərf edir ki artım? Çünki uşaqların qidası ucuz olsun. Onlar hamısı monopolistlərin və həkimlərin əlbirliyinin nəticəsidir. Tələbat artırırlar ki, qiymət artırır. Yəni tələbat olmasa qiymət ucuz olar. Uşaq yeməyə bahadırmı? 30 neçə manat beləcə. 35 civarında. 19-a. Bahadır? Yəni ki, əvvəl neçə alırdınız? Əvvəl 16-ya. Hər uşaq qidasının özünə görə qiyməti var da. Ən ucuzu belə deyim də 10 manat olur, ən bahalısı. Məsəl üçün bazarda var. 100 manatdan yuxarı da var, 80 manata da var, 60 manata da var. İndi ola bilər də ildən ilə məsələn üstünə gələ bilir. Tələbat necədir, varmı? Var, hə. Qiymət bahadır deyən var? Çox olur, hə. Bahadır deyən olur, nə bilim, indi uşağına görə alır da yana. Ana südü ilə əmizdirmədən valideynlərin, anaların imtina etməsi, istəməməsi ona gətirib çıxarıb ki, süni qıda ölkədə sürətlə irəliləyir. Pediatrlarla süni qida distributörlər çox sıx əlaqədə işləyirlər və süni qidaya tələbat artır. Süni qidaya tələbat artdığı üçün də qiymət gəlir həddindən artıq yuxarı qiymətə çatır. Azərbaycanda süni uşaq qidalarının istehsalı mövcud deyil. Bazar əsasən idxal nəticəsində formalaşır. Bazarın formalaşması zamanı MDV məkanından, Türkiyədən və qərbdən, Avropadan gətirilən məhsullar əhəmiyyətli paya malik olur. Qərbdə qiymət bahalaşması, inflyasiya məhsulların qiymətinin artmasına gətirib çıxarır və nəticə itibarilə də idxalçılar artan qiymətləri son məhsulda əks etdirirlər. Uşaq qidalarının qiymətindəki bahalaşmaya aydınlıq gətirmək üçün Azərbaycanda fəaliyyət göstərən tədarükçü şirkətlərdən birinə getdik. Şirkət nümayəndəsi qiymət artımının bütün növ çeşidlərə aid olmadığını bildirdi. Bizim məhsullarda stabillikdir, yəni qida artımı müşahidə olunmur. Bəzi markalarda qida artımı müşahidə olunur. Qiymətlərdə kəskin fərq görürsünüzsə, bu süni artım sayılır. Yəni şirkətin özünün süni artımı nəzərdə tutulur. Əgər bir neçə faiz aralığındadırsa, şirkət hər halda bir səbəb görür ki, o qiymət artımına da gedir müəyyən səbəblərdən. Şirkətin qida mütəxəssisi deyir ki, hazırda bazarda olan süni uşaq qidalarının qiyməti çeşidinə görə dəyişir. 8 manatdan 80 manata qədər, hətta üzərinə qədər, yəni qiymət dəyişir. Keçi südü daha baha olmalıdır. Valideynlər gedir, baxır, görür ki, vitrində 4-5 dəfə qiymət artımını görür və düşünür ki, qiymət qaldırılıbdır, qiymət artıbdır. Halbuki elə bir şey deyil. Yəni məhsul baha olmalıdır. Məsələn, keçi südüdür bu səbəbdən. Yaxın gələcəkdə ölkəmizdə uşaq qidalarının qiymətində ciddi artımın gözlənilmədiyi bildirilir. Bir də valideynlərə sözü gedən məhsulu alarkən diqqətli olmaq tövsiyə edilir. Öncəliklə aldığı südün hansı ölkəyə aid olduğuna baxmalıdır, web saytlarına girib baxmalıdır, şirkət süd şirkəti olmalıdır. Orada ən yaxşı süd götürülür, bir dəfə quru süd halına gətirilir, qablaşdırılır, yəni ikinci səfər emaldan keçmir. Qeyd edək ki, süni uşaq qidaları Azərbaycana Avropadan, MDB ölkələrindən və qardaş Türkiyədən idxal edilir.